Bu gün Ali Məhkəmədə Bəxtiyar Hacıyevin məhkəməsi baş tutub. Bəxtiyar Hacıyev məhkəmə prosesindən narazı olduğunu, siyasi qərarın düzgün verilmədiyini bildirdi. Məhkəmə prosesi demək olmaz buna. Mənim gözləntim siyasi qərarın verilməsi idi və bu siyasi qərar da verildi, siyasi seçim edildi. Təəssüf ki, İlham Əliyev seçicilərin böyük əksəriyyətinin dəstəyini qazanmış və rəğbətini qazanmış namizədi yox. Özünə uyğun bildiyi namizədin tərəfini tutdu və özünə Razı Nurullayev və Nigar Arpadarayını seçdi.